Avfa İntizam Komitəsi Qarabağ və Neftçinin Gənclər Liqasında çıxış edən komandalarının futbolçularını cəzalandırıb. Report xəbər verir ki, Avdam klubunun oyunçusu Emil Binətzadə sabahla görüşdə qeyri-idman hərəkətinə görə qırmızı vərəqə aldığı üçün 1 maçlıq diskvalifikasiya olunub. Neftçinin üzvü Aslan Şirinovun cəzası daha ağır olub. O, Qəbələ ilə keçirilən qarşılaşmanın ardından hakimin qərarına etiraz etdiyindən 2-ci sarı vərəqə alıb. Şirinov ardından hakimlərin və AFFA-nın ünvanını təhkir edici ifadələr işlətdiyi üçün komandasının qarşıdakı 4 oyununu buraxmalı olacaq. Bundan başqa, ağ-qaralılardan Bəhruz Qurbanlı həmin görüşdə qırmızı vərəqə aldığı üçün 2, Qəbələnin oyunçusu Ravi Qəfarov isə 1 maçlıq cəzaya məruz qalıblar.